İranın Xuzistan əyalətində 2 həftə əvvəl su kəsintilərinə qarşı başlayan etirazlar davam edir. Paytaxt Tehran da daxil olmaqla digər şəhərlərdə Xuzistan əhalisinə dəstək aksiyaları keçirilir. Mətbuat az Türkiyə mənbələrinə istinadən xəbər verir ki, İran administrasiyası aksiyaları dayandırmaq üçün İraq və Suriyadan 4000 Haçlı Şabi milisini gizlicə aksiyaların başladığı bölgəyə gətirib. İddialara görə məsələ ilə bağlı Bağdatda İran səfirinin Haçlı Şabi milis qrupunun liderinin və Hizbullah nümayəndələrinin iştirakı ilə Xuzistandakı vəziyyətə dair gizli toplantı keçirilib. Toplantı 4 saat davam edib. İclasda İran İslam Keşişçiləri Korpusunun komandanı General İsmail Kani'nin mesajı səsləndirilib. General küçə toqquşmalarında fəal və uğurlu iştirak edən milislərdən ibarət qüvvələr formalaşdırılmasını tələb edib. Plana görə milislər ABŞ-ın hava hücumlarından qorunmaq və diqqət çəkməmək üçün silahsız və mülki geyimdə 4 qrup şəklində İrana daxil olub. İraqın rəsmi mənbələri mediada yayılan iddiaları təsdiq edib. İranın beynəlxalq münasibətlər üzrə mütəxəssisi Rıza Talibi bu silahların İraqda olduğu kimi İranda da aksiyaların qarşısını almaq üçün qətliamlar törədə biləcəyindən narahatdır. Bu qüvvələr qətliam briqadası kimi çağırılır. Qeyd edək ki, İranda davam edən etiraz aksiyaları zamanı 10 nəfər ölüb, 350 nəfər saxlanılır.